Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat bir qəsəbəsində yaşayışlı 4 otaqlı həyət evi satışa çıxıb. Bura evin qonaq otağıdır. Qoşadaş inşa olunub, kanalizasiya sistemi mərkəzidir. Ətrafı da tam yaşayışdır. Və dəhliz hissəsi dəhlizdən də otaqlara paylanılır. Solda da geniş mətbəxi, mətbəx mebeli də quraşdırılıb. Və yataq otaqları. Üçüncü otaq. Hamam və sanitar qovşağı və evin həyət hissəsini göstərim. Və bura evin həyəti və fasad görünüşü, qeyd etdiyim kimi 2 sotdan inşa olunub, 4 otaqdır. Zabrat bir qəsəbəsidir. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Qiyməti 110 min manat. Yaşayışlı 4 otaqlı həyət evi. Və sağ tərəfdən də zirzəmi hissəsinə keçid var, sol tərəfdən də evin arxa hissəsinə. Qiymət 110 min manat. Endirim olunacaqdır.